Salam, hər vaxtınız xeyirli olsun, dəyərli valideynlərimiz, əziz şagirdlər və müəllimlər. Sizinlə bu axşam demək olar ki, 3 il ərzində yüzlərlə valideyn və şagirdlə və müəllimlə birgə çalışmışam və bu müddətdə çox sayda sual mənə ünvanlanıb ki, bu suallar da ən əsasən imtahan dövrünü əhatə edir. İmtahan dövründə təkrar-təkrar da verilən suallar var ki, bu suallarla bu axşam sizinlə birlikdə müzakirə edəcəyik. Onların qısa izahlarına və bizim bu dövrdə edəcəklərimiz nə etsək yaxşı olacaq, nə etsək qənaətbəxş deyil. Bunları sizinlə birlikdə müzakirə aparacağıq. Və nəzərinizə çatdırmaq istəyirəm ki, yaxın zamanlarda Respublikamızda lisey gimnaziyaları qəbul imtahanları, eyni zamanda gələn ay iyul ayında planlaşdırılmış Dövlət İmtahan Mərkəzi tərəfindən həyata keçiriləcək qəbul ikinci şansı yaxınlaşır ki, bu tip sualların təkrar verilməsi gözlənilir. Və mən də düşündüm ki, bu tip sualların cavablarını izah etməklə faydalı bir video çarx hazır edə bilərəm. İlk öncə belə bir sual ünvanlanır hər zaman. İmtahan dövründə valideyn-şagird yanaşması necə olmalıdır ki, bu onun psixoloji durumuna müsbət təsir etsin? Biz bunu belə qeyd edə bilərik ki, imtahan vaxtı uşaq üçün ən vacib olan şey təzyiqin yox, anlayışların meydana çıxmasıdır. Valideyn nəticələrə yox, prosesi dəyərləndirməlidir. Nə qədər oxuduğun sualın əvəzinə sənin əziyyətin mənim üçün dəyərlidir deyilməlidir. Yəni biz bunu belə deyə bilərik. Bəzən imtahan prosesində illaki imtahana bir həftə qalmış, hətta qısa müddət qalmış valideyn şagirdlərimizə təzyiq göstərir. Sən yüksək yığmalısan, sən çox çalışmalısan, mən əziyyət çəkmişəm. Bu tip təsirlərdənsə şagirddə özgüvən yaratmalıyıq imtahan prosesinə dair. Mən sənə güvənirəm, sən hər şeyi bacaracaqsan, istədiyini əldə edə biləcəksən. Və uşaq bilməlidir ki, qalib oldusa da, büdrəsə də, ailəsi onun daim yanındadır. Yəni bir güvən hissi yaranmalıdır şagirdimizdə. İkinci sualımız budur ki, valideyn uğura verdiyi tərif və uğursuzluğa verdiyi reaksiya şagirdin gələcəkdəki motivasiyasına necə təsir edir? Əgər valideyn yalnız nəticə görə tərifləyirsə, uşaq gələcəkdə səhv etməkdən qorxacaq. Halbuki tərif prosesi çalışqanlığa verilsə, bu övladın davamlı motivasiyasına təsir edəcək. Eyni zamanda qeyd edə bilərik ki, uğursuzluq danlamaq yox, öyrənmək üçün fürsət görmək daha doğrudur. Uşaq bilməlidir ki, səhv etmək pis deyil, amma öyrənməmək problemdir. Yəni belə deyək ki, hər hansı bir imtahan prosesində iştirak edən şagirdim hər hansı bir xırda bir səhvi olduqda valideyn onu danlayır ki, yəni bu sualı niyə səhv yazmısan? Bu sualı düzgün yazmalıydın, sən bunu səhv etməməliydin və ya bu sualı niyə yazmamısan? Bu kimi suallar, bu kimi sözlər şagirdimizin gələcəkdəki motivasiyasını və özgüvənini azaldır. Ondansa biz şagirdimizə daha çox belə bir motivasiya verə bilərik ki, əgər bu sualı yazmamısansa, sən bu sualı araşdırıb öyrənsən, gələcəkdə bu sualı daha yaxşı yaza bilərsən. Unutma ki, səhv etmək problem deyil, o səhvi öyrənməmək problemdir. Digər bir sualımız imtahan nəticələrinə görə valideynin övladını digər uşaqlarla müqayisə etməsi hansı mənfi nəticələri gətirib çıxara bilir? İlk öncə demək istəyirəm ki, sizə müqayisə olunan uşaq tədricən özünə inamını itirir və özünə qapanır. Mən digər uşaqdan zəifəm, mən digər uşağa nisbətən çox zəif oxuyuram, valideynim onu daha çox güclü bilir kimi fikirlərə qapıla bilir və illa ki, bu nəzərə alsaq ki, uşaqlarımızda aşağı yaş qruplarında, eyni zamanlarda 11-ci siniflərdə də nəzərə alınan bir prosesdir. Yəni, Azərbaycan mentaliteti deyək, Azərbaycanda olan bir düşüncə tərzi deyək ki, valideyn qonşudan geriyə qalmayım. Yəni, qonşu bunu elədirsə, mən də bunu eləyim və ya digər bunu elədirsə, mən də bunu eləyim fikrindədir. Əslində, bu düşüncə tamamilə başdan ayağa səhvdir. Çünki şagirdimizi digərlərinə müqayisə etmək doğru bir fikir deyil. Əslində, biz şagirdimizə onu digərləri ilə yox, onun özünün dünənki ilə müqayisə eləmək lazımdır ki, sən dünən belə idin, artıq bu gün beləsən. Yəni, inkişaf var. Çalışırsan, inkişaf edirsən. Üzərində çalışsan, daha yaxşı nəticə əldə edə bilərsən və daha yaxşı uğur əldə edə bilərsən. Məsələn, misal çəkək, bu gün sən getmisən yerli olimpiyadalarda gümüş medal almısan və ya bürünc medal almısan, bu sənin dünənindir. Bu sənin dünənki uğurundur. Çalışsan, gələcəkdə qızıl medal ala bilərsən. Yox, niyə qızıl medal alıb gətirmədin deyə
bir fikir deyilməsi belə yanlışdır. Sonra bəzən valideynlər övladlarına əsl maraq və bacarıqlarını deyil, sadəcə yüksək bal toplamasını ön plana tuturlar. Bu yanaşma təhsildə hansı boşluqlar yarada bilər? Uşaq yalnız bal üçün oxuyanda təhsil sevgi ilə yox, qorxu ilə dayanır. Bu isə sonradan həm seçdiyi peşəyə, həm də özünə inamsızlıq gətirir. Əgər valideyn uşağın maraqlarına qulaq asa bilsə, o zaman bal yox, bacarıq mərkəzi rol oynaya biləcək. Təhsil məqsəd yox, vasitədir. Uşaq isə heç bir rəqəmlə ölçülməyəcək qədər dəyərlidir. Yəni belə deyək ki, sən niyə bu gün 300 bal yığdın və ya sən niyə əgər lisey, gimnaziyadan götürsək 70 baldan və ya 60 baldan 20 bal yığdın? Yadınızda saxlayaq ki, əziz valideynlərimiz, digər müəllimlər də, yəni müəllimlərin də yanaşması bu açıqladığım cavablarla eyni olmalıdır. Şagirdin nəticəsi və ya ölçüləcək bir rəqəm deyil. Şagird bundan daha da dəyərlidir. Yəni biz şagirdə bir stimul yaratmalıyıq. Təhsili ona qorxu ilə deyil, sevgi ilə öyrətməliyik. Çünki bəzən müşahidə edirik ki, uşaqlarımıza hər hansı bir PDF-dən test çıxardıb verdikdə, bəzi şagirdlər onu işlədikdə onun üzərində şəkillər çəkirlər. Uşağın rəsmə marağı var. Düzdür, təhsildə də çox inkişaf edir, amma rəsmə də marağı var. Əgər vaxt varsa eyni zamanda biz bunu rəsmə də yönləndirə bilərik ki, yəni bunun içərisində olan istedad duyğusunu biz öldürməməliyik. Digər verilən suallardan biri sizcə imtahan nəticəsi bir insanın biliyi və dəyərinin yeganə göstəricisidir? Təhsildə bu düşüncəni dəyişmək üçün nələr edilməlidir? İmtahan bir testdir və o anı ölçür. Amma insanın potensialını, düşüncəsini, dərinliyini, həyat bacarıqlarını əks etdirmir. Yəni biz təhsildə nəticə mərkəzli yox, proses mərkəzli yanaşmalıyıq. Əgər biz uşağa təkcə bir bal yox, düşünməyi, analiz etməyi və özünü inanmağı öyrənsək, o zaman imtahan sadəcə bir mərhələyə çevriləcək. Yəni təhsildə imtahan əslində belə deyə bilərik ki, imtahan prosesi şagirdin sadəcə anlıq biliyini ölçür və bu eynilə digər imtahan prosesindən, yəni şagird yox, həyatda digər imtahan proseslərinə də aiddir. Sadəcə sənin anlıq biliyini, həmin andakı biliyi ölçür. Yəni həmin anda oxuduğun, anladığın biliyindən imtahan verirsən. Sən bu bütün həyatını əhatə eləmir. Yəni sən bütün potensialı əhatə eləmir. Ya da şagird var ki, imtahan prosesində zəif yaza bilər, amma onun potensialı çox yüksək. Yəni imtahan strukturu bu cəhətdə mən qınayıram. Yəni anı ölçmək yox, potensialını ölçmək üçün şagirdə bir mühit yaradılmalıdır. İmtahan mühitindən xaric. Qeyri başqa bir yollarla bir mühit yaradılmalıdır və həmin mühitdə şagird öz potensialını kəşf eləməlidir. Digər bir sual, imtahan həyəcanı bir çox şagirdin real bilik və potensialını kölgədə qoyur. Bu həyəcanı azaltmaq üçün ailə, müəllim və cəmiyyət nə etməlidir? İmtahan həyəcanı çox zaman bacarmayacağam, nə olacaq qorxusundan doğur ki, əgər ailə və müəllim bu həyəcanı anlayışla qarşılayıb, nəticədən asılı olmayaraq sənin dəyərin dəyişməz mesajını verə bilirsə, uşaq rahatlaşır və imtahan prosesində uşaqda həyəcan qalmır. Əslində uşaqlar imtahana girdikdə həyəcan və qorxu anlayışı deyilən bir anlayış var ki, müəllim mən həyəcanlanıram, həyəcanlı olduğum üçün itirirəm. Əslində bu sualı bilirəm. Sizin yanınıza rahatlıqla yazıram, amma imtahanda həyəcanlanıram. Bu niyə meydana gəlir? Çünki şagird əvvəlcədən düşünür ki, mən yaza bilməsəm mənim valideynim nə deyəcək, valideynimin əziyyət çəkib indiyə kimi və ya mənim müəllimim nə deyəcək? Amma biz düzgün bir istiqamətə yönləndirsək şagirdlərimizi və düzgün bir belə deyək ki, ismarıc onlara ünvanlaya bilsək ki, sənin nəticəndən asılı olmayaraq sən hər zaman dəyərlisən və potensialın var. Bu zaman şagird daha relaks və rahat şəkildə imtahana girəcək və bu da onun imtahan nəticəsinə çox müsbət təsir eləyəcək. Sonra bəzi suallarımızdan var ki, bəzi uşaqlar dərsi yaxşı anlayır, lakin testlərdə və imtahanda aşağı nəticə göstərirlər. Bu nə ilə bağlı ola bilər və valideyn necə davranmalıdır? Bu çox vaxt uşağın imtahan formatının psixoloji uyğunlaşmaması və vaxt bölgüsünün və ya sadəcə narahatlıqla bağlı olur ki, yəni bu şagirdlərimizin nəticəsinin, yəni dərs prosesində daha yaxşı olub imtahanda zəif olmasının əsas göstəriciləri şagirdin düzgün vaxt bölgüsünü eləməməyidir, edə bilməməyidir. Bu da psixoloji durumla əsaslanır. Yəni təhsil sistemləri dəyişə bilər, amma uşağın inamı bir dəfə qırıldısa, onu yenidən qurmaq çox çətindir. Yəni biz şagirdimizdə əgər inam yarada bilsək, imtahan prosesinə daha
özgüvənli şəkildə girilməsi və daha qeyd edə bilərik ki, imtahanda vaxt bölgüsünün düzgün aparılması və nəticəsinin düzgün şəkildə artmasını göstərə bilər. Eyni zamanda təhsil yönündən baxırıqsa, əgər şagirdimizin bu cəhətdən mənfiləri varsa, o üzərində çoxlu çalışmalı, yəni təkrar testlər işləməlidir. Vaxt ilə testlər və ya sınaqlar yazmalıdır ki, bu da onun vaxt bölgüsünün düzgün aparılmasına təsir edə bilər. Digər bir sualımız, valideyn hər gün övladına oxu, hazırlaş, məsuliyyətli deyəndə doğrudan bu motivasiya verir. Daim təkrar olunan bir tənbih sonradan səs-küyə çevrilir. Yəni biz deyə bilərik ki, uşaq üçün motivasiya təkcə sözlə yox, münasibətlə də ötürülür. Valideyn özü kitab oxuyan, öyrənən, məsuliyyətlə davranırsa, bu nümunə övladın beyninə də daha dərin oturur. Yəni biz aşağı yaşlardan əsasən valideynlərimiz evdə özü kitab açıb oxusa və ya kitab oxumağın nə qədər faydalı olduğunu bildirsə şagirdimizə, əksinə ki, oxu, tapşırıqları yaz, ev tapşırığını yaz, tez ol, oxu, niyə oxumamısan bu gün dərsi əvəzinə, özü oxuyub və oxumağın nə qədər möhtəşəm bir şey olduğunu şagirdə aşılaya bilsə, bu daha doğru bir fikirdir, daha düzgün bir fikirdir. Sonra deyərsə, uşağın zəif nəticəsinə görə müəllim və məktəbin günahlandırmaq doğrudurmu? Təhsil bir üçbucaqdır, yadımızda saxlayaq ki, bu üçbucaqda şagird, müəllim və valideyn təşkil edir. Biri zəifləyəndə digərini tənqid etmək yox, dəstək mövqeyi almalıdır. Əgər şagird valideyni tərəfindən narahatdırsa, müəllim valideyni ilə danışmalı və şagirdin narahatçılığını bildirib bu prosesi əl altına almalıdır. Və ya şagird müəllimdən narahatdırsa, eyni ilə valideyn gəlib tənqid yox, əksinə, yəni bu proseslər olub deməyi şagirdimizin daha rahatçılığına gətirib çıxara bilər. Yəni hər uğurda pay olduğu kimi, hər çətinliklərdə də orta məsuliyyət var. Yəni şagirdin bütün uğurlarında təkcə müəllimin və şagirdin uğuru deyil, bu onun çalışmağının, əziyyətinin, eyni zamanda valideynin belə uğuru sayılır. Çünki bu ortaq bayaq da qeyd etdiyim kimi təhsil bir üçbucaqdır. Başında təpəsində şagird, digər tərəflərində isə valideyn və müəllim dayanır və bu üçbucaq bir-biri ilə əlaqəli şəkildə idarə olunmalıdır. Və son sualımız da bu olsun ki, imtahan dövründə sosial media, telefon və digər diqqət yayındırıcı amillərlə bağlı hansı mövqe daha doğrudur? Tam qadağa uşaqda gizli maraq yaradır, sərbəst buraxmaq isə məsuliyyətsizlik yaradır. Yəni bunu biz orta balansını qurmalıyıq. Burada balans vacibdir. Nədir bu balans? Valideyn telefondan uzaq dur deməklə yox, alternativ fəaliyyət təklif etməklə nəticə ala bilər. Bəzən 30 dəqiqəlik səmərəli dərs 3 saatlıq telefonsuz vaxtdan daha faydalıdır. Uşaq vaxt bölgüsünü məqsədli istifadə etməli və qadağa yox, davranış modeli qurulmalıdır. Yəni bəzən deyirik ki, telefona baxma, bütün gün dərs oxu. Səhərdən axşama şagirdimizin əlindən telefonu alırıq, ancaq onu dərs oxumağa məcbur ediriksə, artıq şagirdimiz dərsdən qaçıb telefona baxmağa meylənəcək. Çünki ona gizli gələcək, daha axtarmağa meylənəcək həmin sahəni. Ona görə biz müəyyən bir müddət aralıqlar qoymalıyıq. Məsələn, bu tapşırıqları bitir, 30 dəqiqəlik fasilədə telefonu verəcəm, istədiyinə baxa bilərsən və ya 1 saatlıq fasilədə telefonu verəcəm, istədiyinə baxa bilərsən. Artıq şagird biləcək ki, mən tapşırıq yazdıqca istədiyim olur, mən oxuduqca istədiyim olur. Digər bir suallarımızdan, deyək ki, hələ ki suallarımız bu qədərdir. Yəni, İləriki zamanlarda da belə bir video çaxlarımız olacaq. İlla ki, imtahan öncəsi video çax düşünürəm və onu paylaşacağam. Unutmayaq ki, imtahan yalnız bir mərhələdir. İnsanın dəyəri və potensialı isə bu qəti qat-qat ondan böyükdür. Və çalışaq ki, şagirdlərimizin imtahanı qorxulu bir travma, psixoloji travma olaraq deyil də, daha çox bir mərhələ olaraq həyatında qalacaq gözəl bir xatirə olaraq xatırlayacaq şəkildə aşılaya bilək. Bu kanalımızın yeni açılmağı və irəliki zamanlarda bu tip suallar, fizika, riyaziyyat, məntiq dərs izahları, eyni zamanda test kitablarında olan sualların izahları müzakirə olunacaq. Bu tip kimi paylaşımlar çalışacağam ki, maksimum dərəcədə çoxlu olsun. YouTube kanalımızda, eyni zamanda Instagram kanalımızda, Ferit Nəzər Riyaziyyat kanalımızda
Çalışacağam ki, bu videonun altına linklərini etiketləyim. Həmin linklərdən abunə olub bu tip paylaşımlardan yararlana bilərsiniz. Özünüzə yaxşı baxın. Növbəti görüşlərədək.